Koronavirus infeksiyasının kütləvi yayılmasının qarşısının alınması məqsədilə polis və daxili qoşunların hərbi qulluqçuları tərəfindən fasiləsiz gücləndirilmiş nəzarət profilaktik tədbirləri paytaxtın bütün rayonlarına əhatə edir. Nazirlər Kabinetinin qərarı ilə təsdiq edilmiş koronavirus profilaktikasına dair metodiki göstərişlərin icrası davam etdirilir. Göstərişlərə əməl etməyən şəxslər barəsində inzibati xətalar məcəlləsi müvafiq maddəsi ilə cərimə protokolu tətbiq edilir. Koronavirus infeksiyasının kütləvi yayılmasının qarşısının alınması məqsədilə paytaxtın məhəllə daxili yerlərdə, yollarda, bazarlarda gücləndirilmiş nəzarət profilaktik tədbirlər davam etdirilir. Polis və daxili qoşunların hərbi qulluqçuları tərəfindən bütün rayonlar üzrə qapalı məkanlar daxil olmaqla davam etdirilən tədbirlərdə icazəsiz hərəkət edən şəxslərlə profilaktik söhbətlər aparılmaqla mövcud sanitar gigiyenik tələblər izah olunur. Diqqətə çatdırılır ki, hər bir şəxs tətbiq olunan qaydalara Nazirlər Kabinetinin qərarı ilə təsdiq edilmiş koronavirusun profilaktikasına dair metodik göstərişlərə əməl etməlidir. Göstərişlərin tələblərindən irəli gələn qaydalara əməl olunması istiqamətində nəzarət profilaktik tədbirlər çərçivəsində müvafiq icazəyə olmadan yaşayış yerlərini tərk edənlər, eləcə də tənəffüs yollarını qoruyan fərdi vasitələrdən, o cümlədən tibbi maskadan istifadə etməyən şəxslər barəsində inzibati xətalar məcəlləsinin müvafiq maddəsi ilə cərimə protokolu tətbiq edilir. Qeyd edək ki, fəaliyyətinə icazə verilən ictimai yaşayış obyektləri və ərzaq mağazalarında yoluxma nəzarət tədbirlərinin davam etdirilir. Nazirlər Kabinetinin qərarı ilə təsdiq edilmiş metodik göstərişlərə əməl etməyə sahibkarlıq subyektləri barədə ən sərt tədbirlər görülür.